Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalında Assassin's Creed Origins oyununa baxırsınız. Deməli, bugün istirahat günüdür, sabah iş yoxdur, kofemi götürmüşəm, gamepadımı qoşmuşam. Bəli, bir 10 bölümdə hamının gözünə soxacam ki, gamepadım var təzə. Niye de yok, axırıncı defa Gamepad PlayStation 2'de istifadə eləmişəm. Ve Assassin's Creed Origins'a devam edirik kısaca. Axırıncı defa orada kalmışıq, yaddan çıxdı, halbuki dünən oynamışdı. Bir dənə baxım görüm tapışırıqlara. Burada nasıl sual işarası var, bu nədir? Nasıl xoşuma geldi, gəlin bir dənə bura baxaq. Dənizin kənarıdır. Tapışırıqlardan bizim bir əsas iki yan tapışırıqımız var. Əsas üçün 5-ci səviyyə istəyir. Daha doğrusu məsləhət görür. Yan questler için 3 ile 5. Gel ona göre bu 3'ü keçek, sonra 5'i keçek. Ne düşünürsünüz? Çünkü 600 ve 3000 XP verir herhalde. Getdik. Ama birinci burada nokta koymuştum. Birinci oraya gideyim. Bak burada görürsünüz 100 neçə metr. Döyüş pozasına girme. Ay Allah, piş piş. Piş piş. Aa, Rabia, Rabia'nın yanına geldik. Sağ ol, sən haradan bildin biz buradayıq? Danış. Hə, Senunu sağaltdın. Heç fikirləşmirdim onu bir də görəcəm. Quşu deyir, quşu deyir. Hə, deyir, qəşək, qoca, güclü quşdur. Hefeza deyir ki, hamını sağaltsan, babacım. Kömək eləyə bilərəm sənə. Hə, çox nəzakətlisən. Həmişə köməyə ehtiyacımız var. Bu əskərlər cındırdı. Demək olar ki, hər bir sakində nəsə bir yara var da, babacım. Onlara kömək eləmək üçün həyat evi yəni insanları sağaltdıqları yerdir də, bir növ xəstəxana düzəldirlər. Yamudan nəsə medisin falan. Aha, deyir ki, bu köyə, kəndə deyək də buna, şəhərə yaxşı. Şəhərə deyir ki, tibbi ləvazimatının çatdırılmasını əskərlər qarşısını kəsib. Yaxşı. Batmış dənizdən nəyisə yer tapıb çıxartmalıyıq, o da variantdır, gözə görürüm. Burada nəsə var. Burada nəsə var, çünki burada mənə nöqtə verib. Vermişdi nöqtə. Aptana. Görüm. B budur mu? Hansıdır B? Bu. Aha. Bu ne de? Konkret batmış şehirdi bu. Ve suyumuz var ha, düzdür. Su ne de bile? Nefesimiz, nefes limitlidir. Yuxarı qalxmaq üçün alsın dedi, batmaq üçün bu, yuxarı qalxmaq üçün de o birisi, yaxşı. Bəlkə vacib bir şey tapdıq, daha doğrusu qiymətli. Aa, elə bu lazım idi bizə. Burası bir dənə yox, çox. Neçə dənə istəyirdi? Ondan neçə dənəsə lazımdı, gözlə görüm. Bir dənə yuxarıda hava alım. Çıx damıq, tez çıx. Qəşək. Getdin. Nə qədər dərniymiş, indi fikir verdim. Vso, tapşırığı tamamladım, qutardı. Bu tərəfə get. Yox, var. Hə, deyirəm də var hələ. Biraz belə. Bir dənə də var, bir dənə də var, bir dənə də var. Hepsi o 3 dənə lazım idi elə. Vso. Vso. Bir dənə baxam görüm başqa loot var ətrafda. Başqa loot yoxdur, getdik. Bu gəmini əskərlər batırıbdı. Ona görə arvad deyir ki, ged oradan gətir də, babşım. Tibbi ləvazimatları. Aha, gedək. Bu nədir? Bu niyə yarı batıbdı?
Yoxsa belə də olmalıdı. Ay, yox, batmayıb. Yayın elə də olmalıdı. Çıx görüm. Amani cave-i tap deyir. Amani... Ah, gözdə heyvan var burada. Gözdə heyvan var. Gözdə Bizə heyvan lazımdır. Heyvan materialdır. Material yeni güzlənmiş paltardır. Hani heyvan? Bu məsəlçin bu görsüz. Ayda hamısı dağıldı getdi. Bunlar baga düşüb. Öpürəm də, xoşlayıram da belə baga düşəndə hər şey. Mənim xeyrimə işləyən baga da, yəni. Diyanə, bu keçən dəfə özü avtomatik meşləyirdi. İndi bu dəfə nə oldu meşləmir? Mən əslində hər halda sərf eləyə, belə də gamepadla oynamağı da öyrənərəm. Ah, dəydi, son moment. Son moment dəydi. Fikir ver. Deyə, mən ikisini öldürdüm, amma üçün ulutunu götürdüm. O nətər olur? Ya, mən saymağı unutmuşam. Qəşək. Bir dənə bu qaldı. Gözdə səni yetim saxlayası deyəlim, narahat olma. Gözdə! Ara getdi o. Deyəsəm, sətəki yetim qaldın. Ya, yox. Ya, yox. Məncə, yox. Getdik. Orada bir yenə qaldı, onu da götürək. Meydi, hanı bu meydi? Flamingo. Flamingo öldürmüşəm. Başımdan başqa işinə vermir. Ona görə başı bizə lazım deyil. Flamingonun. Vso, növbəti hədəf aradır. Amanaki mağarasını tap deyir. Yaxşı. Amanaki mağarası içinə bəhməz gözlə. Burada bizim nəyimiz var? 16 dənə bu. Heç bunu verəcəyi aparıb. Burada nə gözləndirə bilirik? Görsünüz 4 dənə krokodil dərisi lazımdır hələ. Buna 11 dənə pələng dərisi lazımdır. Bunu tikə bilərəm zato. Tik. Söh, gözləndirildi. Görün nə qədər gözləndirmək olar? Ağac. Ağacı götürməyə hələ ki yolunu bilmirəm. Ağacı necə götürürlər? Bəlkə də var, belə. Yox, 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 yox. Balta zad lazımdır yəqin ona. Ya da konkret olaraq materialdan götürmək lazımdır. Da, bizim dəvəmiz anı, gəl görüm, dənizin içindən çıxdı dəvə. Gəlin, Koroğluda dənizin içindən atlar çıxır. Burada dəvə çıxır. Mən sürətli qaçmağı hələ də bilmirəm. Necə qaçırlar sürətli? Ya, elə bir variant var. Aa, bu, bağışlayın, üzr istəyirəm, üzr istəyirəm, üzr istəyirəm. Bu şeydir, düşmən ərazisidir. Səhv saldım, səhv saldım. Arxaya baxmaq da... Oy, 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 oy. Arxaya baxmaq da yoxdur, o da pisdir. Bəlkə də var, necəsə. Qoydan baxım, görüm idarəyə. İdarəyə haradan baxırdıq? Buradan. Gözdə, buradan. Burada da kontrol olmalıdır, hə. Aha. Baxıram, şey yoxdur. Fotomod LK2. Aa, fotomodumuz da var. Heç bilmirdim. Yox imiş sürətli qaçış deməli. Oh, fotomod. Screenshot çəkmək üçün. Qəşək. Söyda, yəni belə maraqlı şeylər olanda fotomoda keçirik. Getdik. Deməli, yan missiya keçirik, yan görəvi keçməyə çalışırıq orada. Yan görəv keçdiksə, çünki nailiyyət verir, hər şey verir də, babşam, qısaca. Netero, netero. Tak, o, bayaq getdiyimiz yerdir. Çalışacaq, o, bu nədir? Şəhərdə qızıl rəngdə 470 yazıb. Diyan, nəsə var. Məncə boşuna olmaz elə. Burada iğnə sap var. Bu iğnə sap bizə nə verir?
Sen ne verirsen bize. Neyse, dəvənin belindeyim deyə heç nə vermir. Gözdəyə bu qızıl işarə xoşuma gəldi mənim. Nəsə maraqlı bir şeydir. İlk dəfə görürüm qızıl işarə. Yəqin nəsə xüsusi bir quest, xüsusi bir tapşırıqdır. Gedək görək nə verir, sonra qaydarıq əsasa. Hansı da bəyə baxanda yolumuzun üstüdür biraz. Biraz, çox yox. Qara buradan. Dəvənin çıxartdığı səs eşitdiniz. Deyirəm, bəlkə at çağıraq, bəlkə at daha sürətli olar. Yoxlayaq da, yəni bizdə nə gedir? Bu daha zordur, bax bu. Neyse, gələn dəfə dəvəni bıraxanda bir at gələcək. Sonuncu dəvə ilə səyahətimizdir. Da, mağaradır bu. Hə. Sən mağaradır, düş görüm. Oh, dəvə yox oldu möcüzəvi şəkildə. deyəm, bu belə eləyirik, getdik. Nə var burada? Ox, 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 ox. Bu nədir? Heyvanlar. Aha, meyitlər görürəm, mumiyalar zad. Maraqlı yerə gəlib çıxmışıq, ha. Düzdür, işıqsız olmağı çox pisdir. Amma... Diyan, o tərəfə gedərik. Gözlə, görün bu otaqda nə var. Nədir bu? Ah! Ailəvi şeydi bunu, məzarı. Deyir, baba, arzuluyuram ki, bircə Kemunu tanıyardın. Kemu kimdir bunun oğlu? Nə var burada? Bu otaqda heç nə qalmadı, ha? Gedək o birisi otağa, yaxşı. Mumiyalar zad dirilib gəlməz üstümüzə. Bu nədir? Bundan ailəvi deyəsən nə idisə bura. Düz tapdım. Çox uzun müddət idi oğul. Uzun müddətdir. Aaa, Psetaki oğlunu ailəsini öldürürlər bunun. Mən elə bilirdim, o uşaq budur. Kemu deməli bunun oğlunun adıdır. Bəh, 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 yandırmaq olur ətraf mühiti. Yaxşı, gözə görüm, giriş hansı sardam da o bir tərəfə. Mən bu şeyləri yandıra bilərəm. Sən o yandıra bilirəm. Pisoda onda mən nəyə şey eləyirəm, əziyyət çəkirəm bayaqdan. Yandırım buraları. Ta giriş var buradan bir dənə də. Yaxşı, yaxşı, əsəbləşmə. Vov, vov, vov. Bir dənə də belə, bir dənə də buralarda olmalıdır. Bu nədir burada? Yaşıl qarşıq. Yaşıl qarşıq, maraqlıdır. Bir dənə buradan. Bu tərəf nəsə qaranlıq qalıb. Burada var, hə. Vso, bir dənə də buradan. Vso, işıqlandırdıq buraları. Davam eləyək. Ah, burada yol var imiş. Mən də yalandan. Amma yox, eyni yerə gəldik, çıxdıq. Aa, vso, vso, vso. Həqiqətən də uşağının məzarlığı mı deyim bura, nə deyim mən yəni, belə... İbadətgahı mı deyim? Deyəm, bəs hara keçim mən? Yəni, yol hara göstərir? Yol göstərir də bu tərəfdə nələrsə var, amma... Hara? Oğul, hara? Belə deyim də sizə.
Bunlar mənə boşuna verməyib yəqin ki, bu hər yeri işıqlandırmaq məsələsini. Ola bilər ki, burada hardasa nəyisə qırmalıyam keçmək üçün. Sadəcə bir fərziyyə də o, yəni. Olmaya da bilər. Nəyəsə, tapa bilmədim. Yəqin ki, burdan deyilmiş. Yəqin başqa yerdən keçid var. Ora getməliyəm necəsə. Amma indi hələ ki, o keçidi tapa bilmədim. Heb yox, atımızı çağıraq. Qəşək. Məncə at daha sürətli olar dəvədən. Getdik. Yayın izibildi. Nəsə biləcək. Mən bilən Assassin's Creed 1-də daha sürətli qaçmaq olurdu. İndi olmur amma nəsə. Həsə, eb yox, buna da şükür. Ya, atımız olmaya da bilərdi. Piyada göndərə bilərdilər bizi hər yerə. Ha, deyir Sam onu çağır, ha. Aha, hədəf tapıldı. Nə hədəfdir belə? Hədəf nə hədəfdir? Gəl getdik Semo, gəl. Seno daha doğrusu. Qoca qartal yaman bizə kömək edir ha. Əslində elə çox istifadə eləməyi sevmirəm o quşun xidmətlərindən. Nə qədəm də ki mənalı səslənsə. Prosta məcburuq da yəni bəzən. Salam mələk. Keto sənsən? Sənsən danışan? Eridikasyon araya. Güllə qutardı. Düş aşağı bax. Gəldiyin yerə düş. Diqqət. Artıran var. Yoxdur, gülləm də yoxdur. Güllə var, güllələrimi ver. Də, burada kimlər var? Aha, baba tut var. Adam görürəm burada. Onu boynundan qoysam. Güllə qutardım, möhtəşəm. Gözdə, düş, gəlmə. Bu belə. Nə, harda kim ölü qışqırır? Gəlmə! Bən niyə qalxırdım, lazım idi sənə? İndi sual, mənim o yaylarımı kim verəcək mənə? Oxlar, yayla oxu səhv saldım həmişə. Şap! Sö, zəhərləndi öldü. Zəhərli oxlarımız var axı bizim. Daha doğrusu qılınclarımız. İkisi də zəhərli deyəsən. Hop, ox. Göt görüm, getdik. Burada da loot var. Aha. Diqqət. Hə, ki birini öldürməyə 4 dənə ox bəs eləyir bizə. Bir nəfəri öldürməyə. Yəni, aşağı düşməyə mənası var, vabşə. Çox quest tamamlandı. Hə, məqsədim onların hamısını öldürməkmiş. Və səviyyəmiz də qalxdı. Qəşək. Prosta düşmək lazımdır.
Ha, belə yox. Adam balası kimi. Aha, ox. Yay, blə, yay, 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 da yay. Lootda görün, burada nə var? Nəsə yaxşı bir şey göstərir burada. Aha. Qalxan. Məndəkindən daha yaxşıdır. Niyə? Məndəki əfsanə qalxandır, amıq. Daha yaxşı nədir? Aha, loot qalıb burada. Deyəcəksiniz, bu xırda-xırda lootları niyə yığıram? Əslində burada şeylər çıxır bəzən. Gördünüz, pul çıxdı. Puldan əlavə şey də çıxır burada. Məsəl üçün, krokodil dərisi, taxta, ya materiallar qısaca. Gör, mənə sərf eləyir. Sən kimsən? Bayek! Sən geri gətirdin. Nəyi gətirdin? Nəsə, hansı artefaktı geri qaytardım? Amun deyir səni nə olsun, nə? Trinkets. Aha. Tema nədir? Deyəsən orada nəsə var idi götürməli olduğumuz. Arada götürmüşük və heç fikir verməmişəm. Və o bizim hədəfimiz imiş sən demə əsas. Young questlər. Bayek'in sözü. Bu nədir? Bunu verməliyəm geri. Bir də bunu eləməliyəm. Amma burada bizim bacarığımız da var. Gözlüyün görüm. İkinci oxu götürə bilmirəm. İkinci yayı götürə bilmirəm. Bu nədir? Adrenalin. Bu nədir? Aha, kombolar zat. Our power gücü falan. Bu da yaxşı bir şeydir. Bunu da götürə bilərik. Bu nədir? Başdan vuranda xal verir. Bomba. Bu nədir? Aha. Aa, bu da yaxşı bir şeydir əslində. Ya cəmat mənə ox atanda mən qalxanı prosta tutacam, oxlar mənə gələcək. Qalxana batacaq, oradan da prosta götürüb gedəcəm. Sumkama qoyacam yayları. Oxları. Of! Yayla oxu 50 dəfə səhv salacam uşaqlar. Yəni mən qınamayım da nə olar. Gəl yol üstü bura gedək. Burdan da düşək, bu nədir? Tapşırıq burdadır bizdə. Burada bir dənə tapşırıq var. Deyəsən o da elə. Tapşırığın adı nədir burada? Yox. Bayek'in sözü. Bayek'in sözü haradadır bu arada. Və 3 dənə, 4 dənə yeri bağlamışıq. 1, 2, 3. O da 4. Buranı amma bağlamamışıq. Görürsünüz, 3 dənə yer var. Aha, ora demək qayıtmalıyıq hələ. Çalışacağım dibinə qədər bağlayayım şəhəri. Mənə maraqlıdır ümumiyyətlə nələr var burada. Bura getməliyəm, hara getməliyəm? Bayek'in sözü haradadır bu şey? Yəni Bayek'in... Burada bir dənə tapşırıq var, orada bir dənə tapşırıq var. Oo, nə qədəm yer açacaq hələ. Getdik. Gedəyəm sual işarəsinə. Wow. Nə oldu? Çüt-çüt yerdən çütün can getdi o boyda. Atın canı getməlidir, sənin yox. Bu nədir? Qadağan olunmuş ərazi göstərir burada bizə. Kapitanı öldür, xəzinəni əldə elə. Ha. Ha. Nə deyirsən, hə? Nə deyirsən? Aa, Bayek'in sözü uzun müddətli questdir. Aa, bildim, mənə bu lazımdı onda. Pisa indi çatdı mənə. Digit. Digit. Lazım mıydı sənə? Quş çıxsın bir dənə, gözdə.
Değil, Vikinglerde kim işaretleme olmur burada. Bir tane adam orada görürüm. Bir tane orada. Çoxlu loot görürüm burada. Burada da çoxlu loot. Orada da adam görürüm. Orada da. Öyle her yerde adam var. Da bir tane burada görürüm. Bir bakımda stealth'la keçmək olar. Stealth'la keçmək olar. Çox büyük bir ərazidə deyilik. Və çox büyük bir qüvvə də yoxdur burada. Gözde görürüm. Esas bunları vaxtında yerini bilməkdir. Başka yolum yox idi. Başka yolum yox idi. Məni gördü. Yenə də qabağına gəldim durdum. Təbii ki görəcəydi. Davay davay davay. Loot loot. Ət parçası gördüm orada. Toyuq parçası. Tapdılar həmən deyəsən. Güllə doludur. Deyəm, onlar arda gördülər ki məni. Alarm, alarm qışqırdılar da amma. Adam görmürəm burada alarm eləyəcək. O, kişi pələng dərisi tapdım. Kürkü. Ha, bu kapitandır. Bunu öldürmək lazımmış elə və. Pisyo, kapitan öldü. Patrola tapşırıq. Aha, yaxşı, get. Nə var başqa yığılacaq? Pisyo. Kapitan öldü. Əsas elə kapitan idi. Mən də dedim, güclü bir şey olacaq bu dəqiqə burada bizim mələ edəcək, peşman eləyəcək gəldiyimizə. Sən demə Fufulonun yekəsiymiş. Getmə, getmə. Getmə. Hayda, düz gözlərinin qabağındayı. Nə alarmı, nə alarmı, nə alarmı, nə alarmı. Nə alarmı? Vozduq. Ataq bunu kolun dibinə. Getdi. Qıvrılma mənə burada. Xiyar gədə xiyar. Diadem, diadem götürdüm. Nəsə loot idi. Əfsanəvi deyəsən. Var burada lootlanacaq nəsə. Hə, var. Siz bəzən burada çətindir bilmək, hansında loot var ya yox, ona görə tez-tez skan eləyirəm buraları. Məcburam çünki. Dən, başqa nə qaldı? Yuxarıda loot var yenə. Dən, yuxarıdan götürməmişdik ki lootları. Bura yox, bura çıxmamışdıq. Bu işarələrin uzun müddətli qalmağını eləmək olsaydı skilllərdə seçərdim onu. Çünki işarələr çox tez itir, mənə qıcıq eləyir bu. Güllə doludur. Aha, qalxam. Pisyo, buranı keçdik. Pisyo, buranı keçdik. Buranı da keçdik. Deyən, loot ama yenə var. Yəni gəlmişkən niyə loot damayaq? Niyə? Niyə buraları yığıb süpürməyək hər yeri? Bizə lazımlı material çıxır buradan. Buradan, buradan. Əsas da pul çıxır. Deyən, biz o ayda tapdığımız şeyləri satmaq var hələ. Nəsə var maraqlı lootlanacaq. Nədir bu? Subdu nədir?
çiçek yandırıblar ha. Hadi canını azar da azar. Va va va. Gel bura. Digit. Ala, ala, ala. Digit nenenin yanına o bir dünyaya. Eğer o bir dünyada değilsen ünvanını denen göndererek sonra git. Şey. Buradan ara gedirik demeli. Demeli xəritədə buranı doldurduq görürsünüz. Bağlıdır. Bitti yani. Aha sürətli. Aa sürətli səyahət eləyə bilirik. Nəcəb amma aktiv deyil niyə? Aa sürətli aktiv deyil hələ ki. Bu aktivdir amma. Aktivdirsə gedək. X, Y elə. Sö, sürətli gedirik. Əslində bu fast travel ən yaxşı şeylərdən biridir. Dünya belə böyük dünya oyunlarında. Həqiqətən də xeyli vaxt ekonomi eləyir. Xatırlamıram hansı oyundaydı, amma fast travel yox idi, çox əziyyət çəkirdi ondan. Belə tez-tez ora bura gedəndə. Oh yes! Oh yes dedi, eşitdiniz? Sən demə oh yes qədim Misir dilindəymiş. Nə, nə oldu? Kim? Salam aynənə. Hə, anonim olmalı ya. Bo, a, bo, o. Gəl bura görmə. Xiyarın biri xiyar. Salam aynənə. Nə baş verib? Niyə onlar məbədin içində deyirlər? Əskərlər bizi atıb çölə. Məbədi deyir, işlətməyimə görə pul verməyimə baxmayaraq gəlib hər həftə çıxardırlar biz oradan. Tribut deyirlər bunu. Aha. Narahat olma Rabia, mən elə eləyəcəm ki onlar bir də sən narahat eləməyəcələr. Na, ehtiyatlı ol Bayek. Tema nədir uşaqlar? Burada əslində məbədə görə pul verirmiş arvad işlətmək üçün, insanlar yığmaq üçün. No, əskərlər uğraşdıq eləyir. Ox, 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 nə babat getdi. Gəl bura görüm amıq. Bunlar niyə işarələmir məndə insanlar yəni? Niyə öldürmürsən? Öldür. Ay sağ. Ağzının içində öldürdüm, görmədi məni. Belə lox olmaqları mənə sərf eləyir. Lox olmaları. Aha, yenə mən həmişə zərbə buraxmalıyam da. Xiyara bax, uzanır orada prosto. Gözüyorum, ben burada lootum kalmıştı. Bak, bak, həmişə zərbə bırakıram, bak. Bu da belə getdi. Tur siqnazada bak bunun. Başka kim var? 3 tane əskər var, ha. Sən kimsən? Ha, sən adi adamsan. Səni də öldürəcəydim arada, yaxşı qutardım. Bu dəfə deyən zərbə buraxmadım. Ala, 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 ala təsərrüfatından ala.
Heç preçerləmədim hara vurmaq lazımdır. Burası təsarifatla döşədim. Yaylar oxlarımı ver. Loot var. Məbədi loot deyə bilmir, eləmə. Necə də əl şeydir. Necə də mərdcəsinədir. Mənəm oğraş. Məbədi lootlamaq istəyən. Xırrı müduxan nə deyir o? Şey kimi, o göyərçin kimi səs çıxardır. Göyərçin yanına gəlsən bilə. Onun kimi səs çıxardır. Sən demə, göyərçinlər qədim Misir dilində danışırmış. Bayaq, bacardın. Oğraşdı, hə. Sənindir məbəd. Əskərə bir də narahat eləməyəcə səni. Mən bütün pasiyentlərim sənə təşəkkür eləyir. Az qalsın deyir o ləvazimatı unudurdum. 3 sənə banka tapıb gətmiş onları deyir. Rabia, Siva oazisi çox minnətdardır ki. Çox xoşbəxt ki sənlə, sən varsan da burada olmuşum. Aha, 600 xal verdi mənə, qəşək. Nə verirsən mənə hədiyə kimi? Va, pişik amuleti verdi mənə. Ona poxa yarayır bilmirəm. Alət. Yuxu şeyləri. Aha, bizdə yuxu oxları var. Yadıma düşdü, hə. Burası da qəşək sual. Va, bu inventarda bizə əşyalar verib də, va, məsələn bu. Qiyməti 80-dir, sata bilərəm. Bu nədir? Yeni questləri tap. Ha, xəritə birbaşa bir. Yaxşı, deyən mənə bir sənə lazımdır. Ptolemeyin heykəli, sual işarələri. Bu nədir? Weaver. Weaver nədir? Bunu heç, bunu eləmişdik. Weaver nədir? Gəl ora nöqtəni qoyaq. Mənə satmaq lazımdır məndəki əşyaları. Mən orada inventarda açıq aydın yazdı ki, satmasan ölə biləcəklər oğru sənsən, çünki oğurluq maldır. Vaxtında sat aradan çıx. Bu. Bunlar niyə ölüdür? Kim dalaşıb burada mənsiz? Niyə mənsiz? Hə, hə, nədir, hə, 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 hə. Buna bax. Dur, çıx görmə. Çıx görmə. Çıx görmə. Düş görmə atın belinə. Atın belinə çıxıb məni orada ox atır. Al, mən də atıram. Ala, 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 ala. Başqa. Var artıran. Var artıran. Yoxdur ki artıran. Oxları yığa, yaylar, oxları, oxları düzdür. Bayek, sən geri qayıtdın, sən öl. Hələ indi xəbərim var. O şəhərdən rayona qayıdırsan, səni hamı salamlayır. O, gəlmirsən şəhərə falan, rayona. Hə, sata bilirəm, hə, sat. Bunu sata bilirəm. Hə, bunu almaq, bu almaqdır, satmaq. Yox, bunları satmaq istəmirəm. Bunu sataq, gəl. X, bu. Bunu da sat, bunu da sat, bunu da sat, bunu da sat, bunu da sat. Tak, bu daha, bunu. Top, deyəm, bunu saxlamaq istəyirəm, bu şeydir də, qəlyan. Aha, bunun başı, mənə lazım deyə bunun. Gəm bunu sataq hamısını 15-ində. Flamingon başı. Deyir, bunu sumqanda çox saxlama. Almağına nə ala bilirəm? Ancaq paltar ala bilirəm. Qəşək tamam bu, ax.
Neyse, все, 2000 pulum var. 2600. Deməli ara gedirik buradan. Gedə burada quest var. Questə baxaq görək quest nə verir bizə. Hop da burada. Bu nə də? Qozona bax ha. Bayek, salam. Nə olub sənin mağazana? Əsgərlər gəldilər, Ptolemeyin kapitanı gəldi, mən gördü ki silah düzəldirəm. Məni də xəyanətkar deyə adlandırdı. Alətlərimi oğurladılar deyir. A, oğraşlar. Sivada dəmirçi olmalıdır. Mənim də ehtiyacım var yəni. Mənim alətlərimi gətsən. Captain of my ass. Deyir, haradadır bilmirsən. Camp shit shit gedədi deyir. Nəysə, gev alətlərini gətirəcəm sənin. Oy. Aha, gözlə. Əlavə yan questlərdə bu lazımdır bizə. Kapitanı öldürməliyəm, alətləri gətirməliyəm. Zordu da, prosta arda da alətlər kapitan. Hə, burada. Həbət buradan buraymış ki. Bu buraymış ki, hala 180 metr. Piyada gedərəm. Ptolemeydi bu. Aha. Quş lazımdır bizə deyir. Ptolemeyin heykəlini məhv elə deyir. Aha. Kapitan oradadır. Başqa. Kapitanı tapdım. Alətlər haradadır bəs? Aha, alətlər də oradadır. Yaxşı. Vəbşən, bu bizim dünyaya böyük kədər gətirir. Ona görə bunun heykəlini dağıtmalıyam. Pisio, harada heykəl gördüm, dağıtmalıyam. Xal ver də mənə, sağ olsun. Səbəyəm qalxdı. Gözlə. Mən nə götürmək istəyirdim burada? Mənə lazım olan havada zərbə. Bu nədir? Bu nədir? Bu lazımdır mı bizə? Başqa 2 dənə yay. Gəlin götürüm. Bizdən nə gedir? Bu nədir? Ah. Bu nədir? Senunun... Ah! Senunun gücünü də artıra bilirik biz, quşun. Mən də deyirəm, niyə işarə eləyə bilmirik əsgərləri? Səndən burada artırmaq lazımmış. Ah, öyrəndim. Növbəti dəfə bunu alırıq, sonra da bunu alırıq. Çünki yaxşı şeylərdir. Və görsünüz 150 metr yazıb. 150 metr quşun bir növ, deyəsən binanın təpəsinə çıxmalıyıq ki, orada quş nəsə olsun, yəqin nə bilim. Yumurta zad qoysan. Ağlıma bir şey gəlmir. Çıx görün buradan. Ah, gizlin kampa gəldik yenə. Sevirəm də kampları. Kapitanı öldür, lootda. Mən lootlamağı sevirəm. O, sistrum nədə la? Gəl, görüm amıq. Gəl, gəl, gəl. Narahat olma. Yaxşı olacaq hər şey. Davay, şap. Mənim dostuma görə. Də ölmədi bu deyən. İndi öldü. Gəl, görüm bura amıq. Gör, gəlir. Eyb yox. Yaxşı, mən gələrəm. Mən gələrəm, nə problem? Padlo deyil ki, brad. Onsuz da öləsən axırda. Aha, əziz mütis.
Nəsə, mənasız məktublarda xoşlamıram onları oxumağı. İstəsəz özünüz oxuyarsınız, ingilisində kim bilirsə. Yəni belə rahatsa rus dilini seçə bilərəm, yəni. Əgər sizə rahatsa, yəni ingilisində mən standart qoymuşam ki, bizdə baxmışam, fikir vermişəm, insanlar daha çox ingilis dilini istəyir. Ona görə ingilisində qoymuşam yəni. Bizi burada hələ xəzinəmiz var. Xəzinəni uğurlamalıyıq. Buranı 100% təmizləyək, sonra gedək. Nə olub? Kimdir? Harda? Cubbul balaca zəif uşaq imiş. Mən də elə biləm nədir. Loot yoxdur. Nəsə xırt-xırt elədi, budur loot. Güllə doludur. Bu da belə. Hələ ki asandır bunları öldürmək. Ya belə ciddi bir təhlükə yoxdur heç birindən mənə. Ya, əvvəldə bir iki dəfən öldüm. Çünki uyğunlaşmaq lazım idi oyuna. Biraz idarəni zadı itirmişdim, bilmirdim. İndi amma yaxşılıqdır. Fərq mənası yoxdur fit almağın. Bu da belə. Sumkası düşdü, sıraca altına batırdı. Qaldı bir dənə buradakı xiyar, bunu da öldürək. Digit. Digit, bu necə yandırmaq olar bayrağı? Kapitanı öldürmüşəm belə baxanda, fisio yəni, udmuşam buranı. Bağladım buranı ya yox, xəritədə nə göstərir? Xəritədə nə göstərir? Xəritədə göstərir ki, bağlamışam, fisio. Mənə bura lazımdır, bax. Bir də sonra qayıtmaq. Bir dən qaydaq, gedək görə o quşun, bəta görsünüz, o şeyin başında. Burada loot var. Cedarwood. Nəysə, bizdə yəqin ki, nəsə alət olmalıdır taxtaları götürməyə, ya yoxsa elə. Bu biri getdik. Gözlə. Gözlə sən dostunu öldürüm. Dalaşırdız burada. Sevin, bayaqdan dalaşırdız burada. Kömək elədim, sən amıq. Of, nə babat idi. Heyf, oyun qanlı deyil. Bu nədir? Bu nəsə şeydir. Deyir ki, tələ qur burada. Qurmağına qurdum tələ. Buradan çıxa bilirəm yuxarı. Hoppa. Bilmirdim. Zordur ki. Gözlə, hara çıxmalıyam? Ora. Bildim. Oradan da aşağı tullamağa yer var, eləmi? O, nə deyirlər ona? Ümid sıçrayışıydı. Nə idi o? Yox, inam sıçrayışıdır. Nədir belə asasinlərin elədiyi şey, xoşladığı şey. Loot. Qəşək. Mənə bir dənə maraqlıdır bir şey. Məsəl üçün bu mənim silahım elə. Mən bunu gücləndirə bilərəm. Çünki fikir verin 16, 14, 72 vurur. Bu daha mənalıdır bunu işlətmək. Nəinki o birisini. Və oxda, yayda da eyni şey. Yəni. Kiçik bir fasilə verməli oldum. Deməli, yuxarıdan tullandıq. Assassin sıçrayışı ilə. Yadımdan çıxıb mikrofonu açmamışdım. Və gəldik burada, deməli, bu tərəfdə qızıl quest var. Görürsünüz, qızıl sual işarəsidir. Maraqlı bir şey var yəqin orada. Amma birinci questi verək, bəlkə bizdə dəmirçi mağazasını açdı. Çünki mən ümid eləyirəm ki, əfsanəvi silahları gücləndirmək olur. Çünki əfsanəvi silahlar, ağzında əfsanəvi deyirsən də, yəni. Danaba bu. Məsələn, görsün, bu bir dənə effekti var. Bunun 3 dənə effekti var. Ondan sonra mən bununla oynayayım da. No, zəifdir o birisindən. Ona görə baxaq görək. Aha. Bayaq Sivaya qayıtdı. Mən məşhur adamıymışam. Al sənin alətlərin. Kapitan da səni narahat eləməyəcək. Yenidən öz mağazamı aça bilərəm. Çoxlu sağ olurlar.
Mən həmişə deməyi sevirəm, amma sağolu cibimizə qoymaq olmur. Ona görə mağazanı aç. Aa, mənə silah verdi. Aa, mənə silah vermək istəyir. Bu nədir? Qırıl burdan, mən nə edirəm o mənasız oxu. Bu nədir? Bu yaxşı bir şeydir. Mən bunu istəyirəm. Dən, sanoncu nədir bak şey? Qalxana bax sən canı, qazana oxşursun, deyə elə bir kətə pişirirlər. Bunu götür. Bunu. Öpürəm, dostum. Ha, mağazama nə vaxt sən gələ bilərsən? Olar indi gəlim. Sən öl, upgrade eləmək olur, gözlə. Bunlar doludur, sata bilərəm. Nəyə, sataq geçsin. Səviyyəsi 6-dır bunun. Sat geçsin. Bunun səviyyəsi... Lazım deyil bu mənə, bu da lazım deyil. Mən belə şey işlətmirəm. Bu varımdır. Sat geç... 9-15, sat geçsin. Bu da... Bunu da sat, bunu da sat. Bu sürətdə atır, fikir verin oxları. Amma lazım deyil. Victoria bir dənə atır, amma uzaq atır. Bunlar da sat. Bunlar üçün mənə lazımdır. Bunları mən satan varam, bunu satıram. Nə ala bilirəm yaxşı səndən? Lazım deyil. A 8-ci səviyyədə amma çox zor alətdir. Başım artırmaq. Ha, vəsio artırmaq olur gücünü. Vəsio, mən boşuna narahat olurmuşam. 1500-ə. Artırdım. Oldu 78. Bunu da artıra bilirəm. Artır bunu da. Vəsio pulum qutardı. Ayda mən bunu artırmadım. Ayda. Nəysə, eb yox. Öpürəm, davay qırıl. Yeni hədəfimiz nədir? 6-cı səviyyəyik bu arada, heç fikir verməmişəm. Bu nədir bura? Ev. Yəni, evdə bizim lootlamadığımız əşyalar var. Başa düşmədim, öz evimizi də lootlamalıyıq. Gedir lootlayaq. Day, atı çağırmıram 100 metrdən ötürü, bu buradır. Orada da 260 metr qızıl quest. Gedə qızıl questi də eləyək. Mənə maraqlıdır orada nə verir. Vəsio, əla. Evim. Evim, doğma evim. Gedim lootluyum. Onsu da evdə qalmıram, eləmirəm. Özümdən daşıyım hamısını. Giriş hardandır bəs? Bu iş. Əsr kişi özünə evinə belə girər də. Qapını qırıb girir. Hər dəfə təzə qapı alırsan. Hə, çıxar görüm nə var orada. Oğlunun oyuncağı zadı olacaq 100%. Aha, məndəki qılıncın köhnə versiyası, pis zəif versiyası. Oğlunun oyuncağı. Oğlunun görü. Oğlunun bir yeri. Papa, tapdın onu, onlar geri alım. Oğlumun harası da o. Zor paltarımız var ha. Kemonun oyuncağı və qılınc. Qılıncı satacaq, qılınc bizə lazım deyil. Nəsə ailə çıxdı içindən, lazımlı bir şey deyəyim. Ev nə gündədir? Nə gündə deyəndə onsuz da yəni nə gözləyirsən? Qədim Misirdir. Pul. Qəşək. Deməli, növbəti hədəfimiz. Evi də lootladıq. Gedək ora. Burada sənə çox şey... Amma yox, çox da şey yoxdur. Bir dənə bura getmək lazımdır. Təpəyə çıxmaq lazımdır. Burada da təpəyə çıxmalıyıq. Uyudu, alıb, bir şey konkret yerdir. Burada da yer lootlamalıyıq.
Fast travel eləmək olmur ya bu tərəfə. Olsaydı indi gedərdim. Gəl görüm at. Evin içindən çıxdı. Yox, ayardan çıxdı. Getdik. Gedək o qızıl sual işarəsinə görə bizə nə quest verir, nə tapşırıq verir. Gedək o tapşırığı eləyək. Yol üstü də baxarıq da, yəni heyvandan zatdan öldürmək olsa. Mən krokodil dərisi istəyirəm, tapamıram krokodil hələ ki. Məntiqə görə krokodil sahildə olmalıdır, gözdə görməyə. Beynimə düşdü. Bunlar ölüb indi. Ha, bunlar ölüb, bunları mən öldürmüşəm. Yəni, burada bu ayda heyvan niyə ölüb? Bo! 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 Bu da bo elədi. Leopard. Oyda. Var bundan yenə, bir dənə də istəyirəm. Bo! Bir dənəsindən 3 dənə kürkü çıxdı, gözü görüm. Gözdə görüm, gözdə gözə. 3 dənə şey çıxdı bundan bir dənə. Da 3, bu nədir? Bu heç, bunu bildiyim. Bu quest əşyalarda hamısı. Bundan çıxdı bu üstünə. Birini öldürdüm, üstünə çıxdı. Oh, yenə var, yenə var. Piş, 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 piş. Səhv anlama məhsi, mən heyvanları sevirəm, amma... Mənə kürkü lazımdır da yəni. Aha, 3 dənə də çıxdı. Bir 2 dənəsini də öldürsəm məncə bəs eləyir hə. Bax biri orada o başladı. Nəcəb krokodil zad yoxdur. Buna bax, hara atır. Yanır pişik suya atmaq istəyir özünü deyəsən hə. Gəl bura, gəl, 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 ikisi ilə dalaşacam bu dəfə. Gəl görüm, hə, və eləməmə burada. Gəl görüm, və eləmə. Gəl, moşlu bir şeydir, indi bu. Pso, bəs eləyir. Aa, bu bir dənə də var, gəl bura. Bu deməli, bütün heyvanları bunlar öldürüb. Gəl buramıq. Yay bunun üçün lazımmış, oxla yay. Başqa pişiklər var burada. Yoxsa mən gücləndirim də paltarımı. Bu idi elə. Alətlərin maksimum kapasitesini artırır. Bu nədir? Bronz. Dəri lazımdır. Burada taxta lazımdır. Buna da taxta lazımdır. Belə deyim, əslində orada alətlərin sumkasını... Oy, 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 bu nədir? Zəhər? Nəysə, bilmədim nədir o. Alətlərin sumkasını gücləndirə bilərdim, amma eləmədim, çünki ola bilər ki, o... Şirin, pələngin, nə bilim, pişin, kürkü lazım oldu bizə başqa yerdə. Daha önəmli yerdə. Bu dəqiq alətləri demək olar ki, istifadə eləmirəm. Bu nədir, krokodildir? Yox, krokodil deyil. Prosa pox üzürmüş suyun üstündə. Ha, bütün heyvanları öldürüblər ya ətrafda. Onu gördüm, mən bunları öldürdüm, gəldim. Həla. Heyvan sevər septim. Uff. Nə pisdəydim ağaca. Wow, indi burdan hardan gedirik, wow. Wow, hara gedirik, wow. Düzmü gedirik, wow. Qəşək.
Başka ceyran var buralarda. Ohoho! Başka ceyran da sözlü mü? Oxum qutardı. Uyda, bunlar ara getdi. Konkret bir cədən oxum var. Qəşək. Problem odur ki, mən atdığım oxları qaytarmıram. Çox vaxtı. So. Вообще, mən Misirə gəlmişəm. Sən bütün heyvanların nəslini kəsəcəm də. Başqa qaldı kimsə? Ölməyən. Ayda, mən niyə yanıram? Wow. Wow, öz də elədi, wow. Diyan, harada qaldı sual işarəsi? Sual işarəsi qaldı bu tərəfdə. Deməli, səhv yerə getdim. Buralardan arası getməliyəm, eləmi? Məncə düş, özüm piyada gedərəm, düş. Mən bilmirəm çünki hara gedirəm burdan. Dağın başına mı çıxmalıyam? Hara çıxmalıyam? Deyəsən başa düşdüm, dağın başıdır ba bura. Qayaların arası. Mağara zatdır yəqin onda. Çenzura, mənə cavab ver. Çenzura nədir? Ölmərəm burdan düşsəm, ölərəm məncə. Buna bax, burdan bura düşür, can gedir. Ox! Fenuku, bura təhlükəlidir, ged evə. Bayek, sən gerisən, ay, balaca uşaq belə tanıyır məni. Hə, orada deyir... You are lucky the hyenas didn't chase you. Go back to the village. I will find you. Aa, bunun qardaşı mağaranın içində itib. Ha, nə olub? Valideynlərimə deməliyəm. He will have to talk to them. Now go ahead. Aa, deyir ki, hyenalara bax. Hyenaların kəllələrinə baxmaq istəyirdik. Hyenalar birdən geri qayıtdılar. Biz də qaçıq gizləndik. Mən bu tərəfə qaçdım. Qardaşım da başqa yerə, bu tərəfə. İndi bizim getdiyimiz yerə. İndi işte bunun qardaşını tapmalıyıq. Küçüyü tapmalıyıq burada. Nədir bu? Akraten nə bilim nə bilim nə nəsə yazılardı. Bu tərəfə yol yoxdur. Həşəratlara bax, nifrət eləyirəm həşəratlara. Bu nədir? Teti, Minhotep'in oğlu nə bilim nə? Loot. Mən başa düşmədim. Burada nəsə yol var, mənim başım çıxmır, yoxsa nə? Bax, girdim ha, burdan sonra hara? Burdan sonra hara? Ha, gördüm. Ola bilər bizim o birisi mağarada da eləymiş, yer var imiş, diqqətlə baxmamışam. Bu nədir ala? Kimsə kompot bağlayıb elə bil, qışa. Nəsə işarə tapdım. Nəsə burada çıxış yoludur. Amma bu tərəfdən açılmır. Deməli o birisi tərəfdən açılır o. Yaxşı. Gedeyim bu tərəfə.
bu tarafa. Chenzira, stay there. I'm coming to get you. Ah, Chenzira oradadır. Bayek, sen geri kaydın. Sen öl, geldim benim. Ne kadar şeyler var orada, hoşuma geldi. Ne dilinde orada danışırsan, sakit dur, sox, sus. Ben orada ne tercih edin bəs? Dan yok falan yoktu. Nasıl burada eləmək lazımdı, başa düşmürəm ne ama. Fikir ver, kapıdır. Kapıdır. Amıq, bilmirsən nə ağırmaq lazımdır. Yox, maraqlıdır. Çox maraqlıdır. Çox maraqlıdır. Dedim, bəlkə oxla zadla nə satmaq olar. Sakit dur da, par. Bu tarafa da ancaq yuxarıdır yol. Pardon, mənim səhvim, diqqətsiz idim. Tenzor ora necə geçdi? Mənə də maraqlı uşaq ora nətə keçdi? Nə qəşə şeydə, bagatı görünür, no, götürməyə bir şey yoxdur. Gözlə. Onu bu tarafa çaymaya. Saç, sox çimədə balaca. Doğrultudan o tarafa getməliyəm. Bir de bu taraf var. Bunu da belə aparaq. Aparmaq olmur, apar da sola. Ya buradan aparmaq lazımdı onu. Özüm qalacağım burada, gözlə. Gözlə. Apa itəli onu qabağa. Püsü. Bu nədir belə? Yekə qazan. Loot. Qalxan verdi nəsə. Burada nəsə. Pişik! Pişik mumiyalar. Ayda, nə qədəmdilər özdə. Ne deyir burada? Nəsə pişik haqqında şeirdi, nədir? Başa düşə bilmədim. Nəsə elə bir şeydi. Bura niyə gəldim onda? Prost elə pişiklərin meyitlərinə baxmaq üçün. Ops. Çenzira, yaxşısan? Çenana bilmirəm, sən burada geri qayıtdın. Allah, bunu satıra bax. Aha, uşağa şey izah edir, ağıl öyrədir. Gel buradan çıxaraq səni. Bayek, ona bax, bu nədir? Özüm bilmək istəyirəm nədir? Çox qədimdir, deyir, nəysə. Haradan girdin, deyir. Bir qəpik. Oh, qalxan. Deyir, Kenno'ya baş verən şeylər mənə görə oldu. Onlar gəldilər məndən soruşdular ki, sən haradasan, mən də yerini dedim. Balaca suka. O da deyir, narahat olma, sənin günahın yox idi. Aha, qədim yazı. Oh. Bir dənə xal verdilər mənə, öpürəm. Xallarda nə demişdik, bunu qoyuruq, yoxsa bunu birinci seçirik. Sonra bunu. Getdiyə, küçük, gəl.
Neysə, hər dəfə məbəddəri açanda bir dənə xal verir mənə. Əla, super. Soğ çivaz danışda. Gəl, haradasan? Gəl, damıq. Gəlmisən? Hə, gəldi. Eşşək balası. Ah! Hiyenalar! Ah, doğruyur mən. Doğru, yiyirlər mən itlər. Bunlardan qaçırdılar onlar. Sənə burada gizlənib pişlər bunlarda. Uşaq deyir, kömək elə mənə. So, bunların üstündə də dəri çıxır. Bayek, ola bir şey soruşum. De gəlsin. Bir gün sənin kimi mecay ola bilərəm. Qardaşın təhlükəyə atmasan, hə, ola bilərsən. Hə, deyir, söz verirəm. Dedə va, gedə evə. Naçarukabi, təpəsi. Dağın təpəsi. Fəx. Fikir verin, ayrı-ayrı oxlardır bunlar. Bu sürətli atır, bu yavaş atır. Mən əfsanəyəm. Niyə? Hə, bu. 49-67, 49 getdi. Burada da yəqin gizlin xəncər yoxdur asasinlərin hamısında olduğu, ondan da yəqin. Bundan düzəltmək lazım, bunu gizləndirmək. Gəl, bunu düzəldək. 4 oldu, gördünüz, bayaqdan 3 idi. Şöyle elə buna görə. Nəysə, yox. Ya, bizim xalımız var deyəsən, yoxsa yox. Hə, bir dənə xal verdi, səviyyəmiz qalxdı deyə. Bunu eləməli idi elə. Bu nədir belə? Bu nədir belə? Bu nədir belə? Bu nədir? Adrenalin. Bomba, tüstü, yandıraq, bu nədir? Bu nədir? Hoppa, belə şey deyiləm olur? Gəlin belə eləyək, gəlin bunu eləyək. Yaylara sonra baxarıq. Gözdə dəyən bizim uşaqlara getdi, hə? Hə, pis o, yaxşıdır. Çıxdı, getdi uşaq. Bu da nədir, nə səs deyir bizdən, nəysə. Xəritə, xəritə, xəritə. Deyən, tamamladıq questi. Yan questlərdən nə var? Əsas 1, yan 2. Bayekin sözü. Hə, yox, problem deyil. Bayaqın sözü uzun müddətli quest. Gəl, onda belə eləyək. Gəl, bura fast travel eləyək. Gəlin, bura fast travel eləyək. Baradasa, bura yox. Bura da fast travel eləmək olur, amma eləməyək. Gedək oradakı təpədəki quşun məkanını düzəldək. Sonra da əsas questə davam eləyək. Artıq 7-ci səviyyəyi bizdən 5 istəmişlər. Hətta 8 də eləmək olar, çünki 8-də də deyəsən az qalıb. Gedək o təpəyə. Təpədən bir dənə quşun şeyini artıraq, gücünü. İyi, oradan da gedək o xəritədə bir dənə də quest var, deyəsən. Ya yox, hamısı qutardı. Hamısı qutarda sayılmaz. Çünki burada bu var. Burada sual işarəsi var. Görürsünüz bu tərəfdə. Bu tərəfdə sual işarəsi var. Bu tərəfdən də kində elədik. Gedək də gedək birinci təpiyə çıxaq. Təpiyə prostardan çıxırıq. Hələ ki təpəni görmürəm. Hara çıxmalıyıq? Hündür bir yer olmalıdır.
Haradasa? Hara getdi bu 122 mi? Aa, o ta qabaqdadır, gördüm. Can getdi. Qəşək. O qabaqdadır, görürsünüz, qartal yuvası. Qartal yuvası nədir? Ağ, bu nədir? Ağ. Quşlar var təpəsində. Məbəddi nədir? Nə hər nədirsə ondan da yəni. Aha, bunun başına necə çıxırıq? Demək ki, birincisinə çıxmalıyıq oradan. Hə, elədir. Buradan qoyublar da yer. Buradan çıxmalıyam yuxarı bunun başına, oradan da onun başına. Məft, kəndirlə. Babı kəndirlə. Şo. Gəl bura. Va belə eləyirəm, şəhəri açıram bir növdə. Bütün assassinlərdə bu var mən bilən. Hansısa bir şeyin təpəsinə çıxırsan, oradan da bunu vurursan, belə ətrafa baxır. Dünya xəritəsi yeniləndi, Senonun qabiliyyəti artdı və bizim assassin sıraışı, tullanışı. Gedək. Xəritədə deməli nə var? Bu nədir mənə maraqlıdır? Bu nədir? Bir dənə ora gedək görək. Hər yerdə görürəm, at işarəsi var. Mənə prosta maraqlıdır da atımı gücləndirmək olur. Əgər elədirsə zor, atın sürətini zadı artırardıq. Bizim Medjay geri qayıtdı. Medjay kimdir ki? Bunlar hamı tanıyır Medjayı. Ola bilər əvvəldə ardasa deyib. Qazan içində düşsəm öləcəm. Ayaq supu, ayaq supu, ayaq supu. Hə, nə versən? Sata bilirəm, nə isə. Ah, sata bilirəm bunu. Dəvəni sata bilirəm. Əsil dost. Pilgrim. Prosa mənası nədir bunun? Almağa mənası yoxdur. Mən dedim, gücləndirmək falan olur. Gözdən indi belə eləyəndə. Burada hər şeyi açmışıq. Hər şey tamamdır. 3 sənə nöqtə. Burada hər şey tamamdır. Bura getmək lazımdır. Sonra da buradan bura. Burada loot qalıb çünki. Mən o lootu buraxmamış. Hədə götürməmiş gedə bilmərəm. Bir dənə at gəlsin. Götürək. Sonra da əsas sücret xəttinə davam eləyək də. Belə dibinə qədər keçirik biz. Əslində indi dibinə qədər keçirik. İkinci şəhərə gedəndə dibinə qədər keçməyəcəyik. Bu nədir? Bu niyə ölüb? Əskərlər yoxdur. Fikir verin. Hamısını qırmışam. Əvvəlki assassinlərdə, məsəl üçün, şəhərdə əskərləri qırırdan azalmırdılar. Yəni, yenilən doğulurdular. İndi bunlar yoxdurlar əskərlər. Kapitanları da öldürmüşəm. Şeydir, yoxdur heç biri. Ola bilər məbəddə qalıbdır. Çünki məbəddə adamlar var idi əskərə. Bəlkə gedim onları da qırım. Bekarçılıqdır. Gözlüyüm, birinci gedim o. Orada lootları tapım. Sonra gedim məbədi dağıdım. Məbəddəki... Apta buradadılar ki. Gəl görmə. Dava bilət. Dava bilət. Dəyəm, o bizimkiydi öldürdüyüm. Başqa. Aa, adamları. Niyə qırırsan adamları? Sən bizimki deyilsən. Yəni, əskərə bir-birinə qarşı qırışır. Fikir verin. Yəni, burada iki növ əskər var, onda belə çıxır. Yəni, kimdir oradan atan? Digit. Deməli, burada iki növ əskər var bir-birinə qarşı qırışan. Aa, biri Yunan əskərdir, biri də bu Misir faraonunun əskərlərdir. Başa düşdüm. Başa düşdüm. Arvadın evidir bu heç. Oy, bağışda. Suya saldım heyvanı. Suya salan kimi öldü. Deyəm, mənim oxlarım ya yanır hamısı.
Mən elə şey açmışdım ki, oxlar hamısı yanır, yandırır. Quşları yandırmağın mənasını bilmirəm. Amma ancaq quş başı verir, başqa heç nə. Yaxşı. Yaxşı. Gəl belə eləyək də, dənizdə çıxmalı. Oy, nə oldu ala? Qalxamıq. Burada deyir də loot, amma göstərmir heç nə. Dəqiq, yəni burada loot olmalıdır, yoxsa... Nəyəm, sakitçilikdir, heç nə yoxdur. Heç nə yoxdur. Bəlkə sahil, yəni zonalardadır loot. Arvadın evində zatda bəlkə. Ağlıma o gəldi sırazı. Ha, görsünüz, deyən. Ətraflı məlumat da vermirik. Görsünüz, Leandros'un Oracle təklifləri. Təklifləri deyəndə, yəni... Qurbanları, kimsə gətirir pul qoyur, kimsə gətirir nəsə heyvan kəsir, qurubu, qurbanları deyək də buna. Bu nədir, zəhərdir, nədir, attım, töküldü. Gözlə, belə eləyək görə ətrafda nə var. A, burada var. Ha, quş başıdır bu da. Gəlin bütün sahil yanı gəzək. Mən öldürdüyüm heyvanlar deyiləm burada, yoxsa yenə quşlar var. Nə bilim, qəribədir. Uy da, nə zor da. Gəmi də sürə bilirik. Belə dedim, bəlkə haradasa buralarda dənizin ortasında zatda var nəsə. Ya dənizdən uzaqlaşıram. Ha, burada sual işarəsi var. Neyse, getmişken oraya gidelim. Elə kakras sual işarəsinə gidelim. Ne oldu? Gəmini qırdım. Demə gəmi batır. Gəl belə eləyə onda. Burada quşun istiqaməti də var. Buna qoyda gedək birinci. Mənə maraqlıdır. Ümumiyyətlə, bura nədir belə? İbadətgah Halma nöqtəsi kəşf olundu və bir dənə də loot var orada. Loot dediyimiz yəni qiymətli əşyə hansını ki sata bilərik. Belə başa düşürəm. Banditlər. Necə gəldizə bura? Oh! Nə? Başa düşmədim, bu nətər? Bülə. Diyanəyə mənə bax, kəllə, ancaq stels öldürmək olar. Yəni nətər ancaq stels? Ancaq stels öldürülməlisən, belə başa düşürəm. Ya səviyyəmiz mi çatmır onlara? Biz iki nəfərdilər əslində. İki nəfər olsa problem deyil.
Buna bak. Aa yok. Bura səviyyəmiz çatmır bizim. Stealth belə işə yaramadı. Uyda. Buna nə idi belə onda? Sonra bura var. Nəysə, yox, gəlin əsas sujet xəttinlə davam eləyək. Kimi tapmalıyam, öldürməliyəm? Ha, bu məbəddəki xiyar. Getdik öldürmək onu. Getdik. O xiyar var idi, məbəddə gəzirdi axırana ilə. Öldürmədik, bıraxdıq. Bax, onu öldürməyə gedirik. Yəni, bizim hədəfimiz var idi, o 5 dənə gədə. 5 dənə gədədən ikincisini öldürməyə gedirik. Birincisi onu oyun əvvəlində öldürdük. İkincisi bu. Medunamunun səviyyəsinə çatdım deyir. Bəli, təbii ki, Medunamun mənim yanımda pox yiyir. Ha, Medunamun yatır. Yəni, ayaq üstə yatır o, gəzə-gəzə yatır. Aba, belə işarələmək olurmuş. Var imiş burada işarələmək. Mən prosto bilmirdim bunu ki, belə eləmək lazımdır. Və görürsünüz, hamını işarə elədim. Bilirəm artıq kimdilər, neçə nəfərdilər. Oy da xeyli var ya. Nə bax. Dördüncü səviyyələrdə hamısını qıra bilərəm əslində. Toplu şəkildə çıxsalar xoşuma gəlməyəcək vəziyyət. Başqa kimlər var ha? Bir dənə də bu var. Pisi qutardılar. Neçə nəfərdilər? 2, 4, 6, 8, 10, 12. 12 nəfər tapdım hələ ki. Stealth. Nasıl stealth'a biz siz necə eləyək? Yolun sağından gedək. Birbaşa Medunamundu nədə onun yanına. Çünki axranaları öldürsəm, öldürməyə çalışsam. Uzağı birini stealth'ını öldürəcəm. Gel görüm. Gel damıq. Stop right there. Hə, dayandım da gəl. Bunlar öz postunu tərk eləyəsidir. Ya yox. Tərk eləyəsi də yox. Kişi-kişi gəlir. Bu belə getdi. Onda, vəsio, axıranan öldürməklə girə bilirik deməli rahat. Hey, bizim gizli xəncərimiz yoxdur. Gəl bura. Öldür də bunu. Şo. Mənə bu lazım idi elə. O tərəfə baxırlar. Ha, ikisi də yoxsa biri?
Bu da belə. Gel görün bu tərəfdə amıq. Shit, içinə bəhməz. Stealth alınmadı. Mən stealth istəyirəm, mən stealth istəyirəm, ona görə gizlənirəm. Gizləndim ya yox? Davay, davay, davay. Bu nəhəng ən problemlisidir də yəni. Şu orada da bir dənə adam görürəm. Gözdə o məni görməmiş. Birincə gedim onu öldürüm. O xatan da özdə uğraş. Gəl, gəl, gəl belə arxadan. Bu da getdi. Bu da getdi. Midunamını da elə yuxusunda öldürək. Şu! Bu da belə. Ayda, Assassin'dan çoxsunda belə bir səhnə vardı deyəsən. Əsas hədəfi öldürəndə belə bir növ içində beyninin başlayırsan belə mənalı mənalı danışmaq onunla. Sən geri qayıtdın. Sənin səhvini düzəltmək üçün. Mən öləcəm, mənim işim natamamdır. Çox yaxın, çox yaxın. Mən bunu öldürdüm, bundan nə dalaşıram? Aa, bu oğlunu öldürüb bu onun, ona görə. Deyir, bir dənə uşaq nədir ki, qurban? Tanrıların gücünü əldə eləyəcəyik biz. Öldürənmədim. Yuxuda axı təpik vurdum onu, nətər yəni? Xıddəyinlə təpiklə qoydum axı. Nə oldu da? Çox dərin depressiya oldu. Ah! Bir dənə də, bir dənə də, davay. Siva, bir bundan əvvəl. Haa, deyir, cəhd eləyərəm. Belə də iki dənəsini vuracam. Yaxşı, yoxlayıram ikisini atmağı. Heç birini. Ona bax, Hiena mağarası tapmışam. Davay, gedin. Xoşuna gələcək. 16 dənə hiyena var orada. 16. Bilsən, məncə atamla ovçuluqla məşğul olsam daha yaxşı olar. Həmişə çox qorxursan. Bu qız da oğlan. Hey, hey. Gəlin əsl ovçuluğa gedək, hə? Gedək, gedək. Ah, nəhlət şeytana. Zəhləm gedir də belə bu fillerləri. Keçmişə qayıdıb oynamaq. Sən Medjaysan. Faraona yaxın otur, durasın, dayanasın. Mən Medjay olsam nə olacaq, nə? Sən heçək Medjay olmayasın, sən çox qorxaqsan. Bu yalnız həqiqət deyil. İndi də qabaqda. Gələ bilərəm. Sən anan sən axtarır, gözləyir. Yaxşı, Xiyamu, görüşərik. Seni onu çağırırıq, nə tapırıq, nə axtar. Aa, keçi öldürəcəyik.
Diğer ele böyle öldürmeyecek. Koy mırta bunları öldürek de. Bizden ne gelir? Diyan, bir tane bir şey yoklamak istiyorum bak. 3 tane... Ah. Çantam yoktu. Bayaqdan danışırlar ki belə vuracaq, elə vuracaq, nə bilim bu bunun başçısıdır, qoyunları, nə bilim nə zırt pırt, prosa getdim öldürdüm. Nəsə uşaq qatıq-qatıq danışır ki böyüyəndə günəşə ox vuracağım zırt pırt. Qaç buradan, hə. Uyda, 800 metr o tərəfə getməliyik. Əla, piyada getməliyik. Papa, Medjay nədir? Əvvəl faraonun qoruması idi Medjay. İndi ama demək ki, sən bütün Misirdəki insanları qorumalısan. Təkcə qorumaq yox, onların yaxşılığı üçün işləmək. Oo, deyir, çox həyəcanlıya Medjay olacağım bir gün. Bəlkə heç an Medjay olmaq üçün böyüməyəcəm. Bəlkə də böyüsən, sən mənim oğlumsan. Ama qorxuram. Cəsarətli olmağa çalışıram, ama bəzən çətindir. Gözlə bu tərəfə gedək gəl. Mən sənin yaşda olanda, mən də qorxurdum. Bəzən. Sən ata, baban... Yaxşı Medjaydı, tanımış Medjaydı və o istəyirdi ki mən ailəyə qürur gətirim ondan sonra. Bir gün o məni bura apardı və mənə bir şey dedi. Bir söz məni dəyişdi. Hansı söz? Bir söz? Mən öz gücümə, mən öz qorxuma başa gəldim də, başa mutdum. Nə dedi? Deyir bir gün, ora çatanda deyəcəm, yuxarı çatanda, bura yəqin nəzər tuturdu. Neyse, dəf elədim deyir qorxularımı bir sözdən sonra. Medjay deməli bir super qəhrəman kimi bir şeydir. Faraonun qoruması idi əvvəl, indi insanları qoruyur. Atan nə dedi sənə? Hoppan. Uşağı itəliyirsən, pox kimi yapışır qayanın üstünü. Elə də ölür. Çox düşünmə, hoppan. Yes, papo. Yes, papo. Hə, papo. Güvən mənə, sən bacararsan. Mən bilirəm, hoppanacam, davay. Qorxaq. Gəl gedək, hazır deyilsin. Mən bunu bacararam, papo, bacararam. Bilirəm. Çenzira, əskər. Çenzira, əskər. Yunan əskəri. Apar onu mamanın yanına. İkinci ra yaxşı olacaq. Mən onu qoruyacağım. Medjay Bayek. Bizi axtarırlar. Mən qorxuram. Evə tək etmək istəmirəm. Kemu dediyimi denəm prosta. Dediyimi elə prosta. Get. Oğraş köpü ol, oğraş. Qorxaq. Pişik balası. Medjay Bayek. Mən Medjayam, hə. Kim çağırır məni? Silahını at, yarxamca gəl. Sən demişdin ona danışmaq istəyirsən prosta. Deyəm, məndə miqat deyirdi orada suz adı. Niyə miqat deyirdi? Gəl. Bayaqdan belə. Oh! Öldüm? Ah, elə də olmalıydı. Ya, yox. Elə də olmalıydı. Ya, yox. Basınlar öldürdülər prost. Ha, elə də olmalıymış. Səs çıxar və öləsən. Səs çıxarsan yəni. Ha, Medunamun.
Niye böyle kadar vaxt çekti deyir. İstemirdik ki görünürsün. Qaranlığı gözlürdük. Aa, bu Mecnunamon budur da. Bunu indi öldürdük. Keçmişdə nə baş verdiyini elə bil baxırıq da. Bax, baş verdiyini. Başınıza da bax. Şad olduq bizə qoşulduğun üçün Mecay. Xəzinəyə giriş əldə eləməyimiz çox önəmlidir. Arvadıdır bu. Sus. Arvadı incidirlər. Aa, nəsə bizdən istəyirlərdi bunlar. Nə istəyirlər? Xəzinəyə girişi biz bilirik. Gedirəm də gedirəm. Aa, arxamca əsgər gəlir. Xiyara başına zada bax. Gəl bura. Aa, bizim uşaq. Ayda. Demək ki, uşağı qurban verəcəklər burada nəyəsə. Aa, bu qapını görmüşdük biz. Bax, heç kim gəlməsin bura. Kim o? İncitməyiblər səni. 5 dənə maska. Uşağımı buraxın. Sən uşağın sənə nəsə izah eləməlidir. Biz bilirik ki, ora girmək üçün bu bizə lazımdır. Bu nədir? Bu vaxt itkisidir. Uşaq qorxub, gözləyin, buraxın onu. Bunlar bu necə istifadə olmağını istəyirlər öyrənmək. Medjay olaraq bilməlisən sən. Mən heç nə bilmirəm. O xəzinə haqda. Faraon gəldi. O bura girmək istəyir. Oğluna danış. Əgər Volt açılmasa biz gələnə qədər, yəni bu xəzinə. Sən onu bir də görməyəsən. Papa. Sən dediyin kimi dedi, elədim, amma hər şey yaxşıdır, yaxşı. Yox. Papa. Sənə verə bilərəm onu, bıçağı. Yox, Kemu, yox. Onlar bizi incidəcəklər. Kemu, onlar... Uşaq öldü, bax. Boşuna vaxt itkisidir. Mən bilmirəm. Biz getməliyik indi. Uşağın ürəyini kəsib çıxadacağım. Gözə, gözə, gözə. Ölümdən sonraki həyatı görməyəcək onda. Qəşəy, qəşəy. Bu dəlilikdir. Yılan bunu sənin cavabın kimi götürür. Uşaq öldü. Kemu, yox. Kratos oxşadı bir anlıq. Kemu. Oyda, uşağını bilmədən öldürdü. Kül sənin başına. Uşağı öldürdü bilmədi. Bunlara görə, xiyarlara görə. Gördünüz əlbəl, vurmaq istəyən vaxtı çəkildi riski belə uşağa vurdu. Biz elə bildik, sən ölmüsən. Midunamın danışır. Sən öz oğlunu heç xilas eləyə bilmədin. Sən heç kimsən, Bayek. Bayek, heç kimsən. Heç kimin oğlu deyilsən. Al, al. Al, al, bu da sən heç kimin. Deməli, əlində tutduğu şeyin adı səhvələnməmsə edin almasıdır, topudur, nəsə belə bir şeydir. Və onu Templierlər axtarırdı həmişə, assassinlər də həmişə qorumağa çalışırdı, çünki o xəzinənin içində nəsə
qeyri-adi bir şey var. Və bilmirəm, o xəzinə imini burdadır mı, yoxsa dünyada bir neçə dənə yerdə var. Yəni, bunu bilmək üçün gerək Assassin lap əvvəlinə baxasan, ya lore-nu oxuyasan ki, ümumiyyətlə, şarik nədir, nə deməkdir vəbşi. Mən bilən, Assassin 1-də izah edirdi bu şariklərin hekayəsini. Şarikin. Black Flag-də var idi yadımdadır. Hə, öldürdün mü edin amunu? Zor iş elədin, brat. Bizim qəhrəman qayıdır. Sən Sivaya xoşbəxtlik gətirdin. Aleksandriya getməliyəm, Ayanı görməliyəm. Tələsmə. Silva həmişə Mecaya ehtiyacı olacaq. Amma sən buranın qoruyucususan. Həmişə kömək eləməyə şadım. Getməyə hazır olunca gəl məni gör. Bizim dostluğumuza pivə içəcəyik. Nəcə bir şərab içmirik. O, Oracle-ın relikini tapdıq. İbis, Medunamunu öldürdük. İbisi. Questimiz tamamlandı. 8-ci səviyyə olduq. Demək ki, bir dənə xalımız var. Nə alırıq? Da belə bir şey deyilmək olur. Quş başın qaçsın. Daha tez ox at. Papadaniyə daha çox xal. Lutlamaq söhbəti. Gəl, gəlin. Bu nədir? 2 dənə istəyir. Alətlərlə öldürmək. Amma aça bilmirəm hələ ki bunu. Niyə bilmirəm? Bu oxları düzəldir. Aha, başa düşdüm. Gəlin belə eləyək. Gəlin belə eləyək. Burada nəsə yüzləndirə bilərik? Yox. Questlərdə nəyimiz var? Əsas questimiz var. Getməyə hazır olanda deyir şeylə. Bura haradır babşə? Ha, Yeyibdə, Misirdə deyir. Obşi Misirdə. Hədəflər. Şo, bunu öldürdük. Qaldı, qalan 3 dənəsini bilmirik kimlərdir. Yaxşı. Məncə... Aha, amuna... Qoy amun səndən gəlsin. Yəni, amunun ruhu səndən olsun da bir növ. Mən isə bu bölümü burada bitirirəm. Çox belə babat bölümü idi. Ləzzət elədi. Yan misiyaları keçdik. Sivadakı bir çox şeyləri elədi demək olar ki... Yəni, fikir verirsiniz, hər şey demək olar ki, açılıb. Sadəcə burada bir dənə bunu tapa bilmədi. Yəqin ki, bunu bilən varsa rəylərdə yazarsınız. Sonra, bura çox belə ağır bir şeydi. Yəni, öldürdülər məni 2 dəfə. Bura qayıdacaq, bura qayıdacaq bir də. Bir də bura, amma indi yox. Bir də bura, amma yox, bura getmək üçün də ora. Bu yoldan gedəndən sonra ora açılacaq yəqin ki. Burada sağollaşıram. Maraqlıdırsa, davamını görmək istəyirsinizsə, videonun altında yazın, like atın, rəylərdə yazın ki, davamı gəlsin və sadəcə izləyin. Növbəti videolarda görüşənədək.